Dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bu gün isə Xırdalan şəhərində Uğur Marketə yaxın belə bir iki otaqlı, kupçalı ev çəkib təqdim eləməyə gəlmişəm. Evimizin belə bir həyəti var. Kürsülü evdə yerdən hardasa 7 daş hündürdə inşa olunub. Həyətini bir daha çəkib göstərirəm. 7 saylı məktəbə, APK yaxın bir ərazidə yerləşir evimiz. Sanuzelimiz, aksesuarlar quraşdırılıb. Burada solda yerləşir mətbəximiz. Mətbəx özləri bir otaq boydadır. Mətbəx mebeli ilə kombi aparatı qalacaq, qalan bütün əşyalar götürüləcək. Bu evi alıb rahat kirayə də verə bilərsiniz, rahat yaşaya da bilərsiniz. Kupçalı evdir. Burada yerləşir evimizin otaqlarından biri. Burası evimizin ikinci otağıdır. İki otaqlı normal təmirli evdir. Start və qiymət 48 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.